artık dörtte bir finaldadır. Biz sizinle inşallah bir daha Mart'ta görüşeceğiz playoff merhalesinde. İndi ise en ağır ve en maralı görüşü sunmaya hazırsınız. Ereyse 91 kilogramdan ağır çekile Paris United'in en güçlü boksçusu Filip Hrgović. Filip Hrgović ilk olarak ringe davet olunur. Paris United komandasının boksçusu. Super ağır çekil adetinden bu arada falan Karabatalı boksçu. Cem 19 yaşı var. Boy 1 metre 98 santimetredir. 2 metreye yakın boy var. Çok yaxşı fiziki göstericiler var. Cidman Olimpiya mərkəzində bu il Bakıda geçirilen dünya çempionatında 4'te 1 finala kimi ilerlemiştir. 4'te 1 finalda duzdur. 2011-ci ildə həmçinin Xorvatiya çempionu olub. Paris United'in uca boylu boksçu Filip Hrgović. Son vaxtlar bu boksçunun potensialına, istedadına hər kəs qeyd edir və ötən mövsümdə Paris United komandasının heyətindən bazı Onur Əgəbi, Bakı Paris komandasının boksçusu 8-ci sırada da bu boksçu Abdülqadir Abdullayev. Onun rəqibi Abdülqadir Abdullayevindir. Rəqibə dəvət olunca 22 yaşı var bu boksçunun. Hazırda reytingdə 3-cüdür. Yəni xeyli qabaqlı rəqibini amma baxaq görək. Rəqibdə də bu öz əksini tapacağımı çünki Filip Hrgović çox güclü bir idmançıdır və bu Abdülqadir Abdullayev üçün döyüşməyə mübarizə aparmaq çox çətin olacaq. Abdülqadir Abdullayev. Mən sizlərə hakimi bir daha xatırlatmaq istərdim. Referi Big Bassi, England, İngiltərə. Qeyd edək ki, bu görüş vacibdir nəyə görə? 3-1 hesabı ilə Bakı Faiz irəlidə olsa da İngiltərədə rəqib komanda bir görüşü qalib etsin. Niyə? Reqlamentə əsasən 2-3 hesabda məğlubiyyət olsa belə komandan aktivinə bir xal yazdı. Paris United artıq qələbəyə şansı yoxdur. Amma Bakıdan bir xalla qayıtmaq istəyir. Amma biz o xalda ola verməyəcəyik. Biz yalnız qələbəyə oynayırıq. Ona görə super ağır çəkilə sizin döyüş altı başlamaq üzrə. Biz birinci görüşü birinci raundda. Abdülqadir Abdullayev Filip Hrgović'e karşı mübarizə aparacak. Uca boy Xorvatiyalı boksçu görür Paris United komandasından ikinci qələbəni qazandıra biləcəyini bugünkü qarşılaşmada. Dünən xüsusilə böyük maraqla gözlənilən döyüş 73 kq çəkidə əcəsində Stanar Lans komandasının boksçusu Kanat Slamla Sergey Trivyanchenko arasındaydı. Kanat Slam ötən mövsüm çox məqlub edilməz bir boksçu imici təsiri bağışlıydı. Bildim ki, Kanat Slam əslən Qazaxstanlıdır, amma Çində anada olub, Çində dünyaya göz açıb, Çini təmsil edib. Sonralar Qazaxstanın adından vuruşmağa başlayıb, amma hələ ki rəsmi beynəlxalq turnirlərdə Qazaxstan adından çıxış edə bilmir. Yalnız WSB Ligasında mübarizə aparır Qazaxstan boksçusu kimi. Kanat Slam Sergey Trivyanchenkoya məğlub oldu. Çox maraqla gözlənilən bir döyüş idi. Çünki hər iki idmançı bir-birlərinə layiq rəqiblər idi. 73 kq çəki dərəcəsində olan həmin döyüşdə İtalya Milan klubunun Ukraynalı boksçusu qələbə qazandı. Abdülqadir Abdullayev birinci raunda heç də pis başlamayıb. Döyüşün əvvəlində üstünlüyü ələ almağa çalışır. Birinci nömrə kimi işləməyə cəhd göstərir. Filip Hrgović daha çox onu qarşılayır. Abdülqadir Abdullayev
xatırımda Bakıda keçirilən dünya çempionatında Türkiyə Qoruz 4-də bu finalda hətta nokautla rəqibini uduzmuşdu. Gözlənmədə nokauta düşmüşdü boksçu. Halbuki Bakıdakı dünya çempionatında da fəaliyyətlərdən biri hesab olunurdu. Super ağır çəki dərəcəsində Filip Hrgović. Ötən mövzun Paris'də keçirilən Paris United Backfires görüşünü yəqin ki, çoxlanıcı yaxşı hatırlayırsınız. Məşhur qaydasız döyüş üzrə məşhur idmançı Sergey Kharitonov məhz. Filip Hrgović'in qarşısına çıxmışdı. Çox maralı bir döyüş oldu, çox gərgin bir döyüş oldu, amma sonunda Filip Hrgović həmin qarşılaşmada Kharitonovu məğlub etməyə bacardı. İki raunda artıq başa çatmaz idi. Son saniyələrdir iki raundda. Raundun sonlarında sanki Filip Hrgović özünə gəldi və yavaş yavaş üstünlüyünü artırmağa başladı. Raundun əvvəlində isə Abdülqədir Abdullayev qarşı tərəfi başlayırdı. Abdullayev indi rəqibin üzərinə gedir, ona dəqiq qüvvətli zərbələr vurmağa çalışır. Amma Hrgović geri çəkilərək müdafiə olunmağa cəhd göstərir, lakin o qədər də inanılır müdafiə oluna bilmir xorvatiyalı boksçu. İki raundda olduğu kimi ikinci raundun əvvəlində də Abdülqədir Abdullayev üstünlüyə yiyələnir. Hrgović indi sağ əli ilə çəpəki zərbə vurmağa müvəffəq oldu, amma o qədər də qüvvətli alınmadı zərbəsi. Raundun əvvəlində sanki Abdülqədir Abdullayev üstünlüyü təsir başladı ki, sonradan yavaş üstünlüyünü əldən verir, indi də belə oldu. Birinci raundun əvvəlində də eyni biz halın şahidi olurduq. İndi yavaşlayır sanki Filip Hrgović üstünlüyü ələ almağa başlayır. İki raunddan sonra ayrı üç hakim maraldır ki, 19 hesabı ilə qələbəni Abdullayevə vermişdi. Birinci raundda Backfires klubun boksunun daha yaxşı döyüşdüyünü qeyd almışdı hakimlər görə. İndi ikinci raundda hakimlərin qərarı necə olacaq? Yeah.
Xırba üçün yenə də yaxşı zərbəsi meydanında sağ əlidir. Hələ bir nəzərdə olurdu. Abdülqadir Abdullayev bir qədər ehtiyatlı olmalıdır. Çünki nokauta da düşəblər artıq son saniyələrdə ona görə ehtiyatlı olmaq lazımdır. İkinci raundun son saniyələri gedir. Və ikinci raund hekim açar. Artıq 3-cü round başladı. Bu dəfə roundun əvvəlində də Hrqoviç inanmı təsir başlamaya çalışır. Amma özü də əks zərbələr buraxır. Az öncə Abdülqadir Abdullayevin bir əks zərbəsinin şahidi olduq. Yenidən Abdullayev rəqibinə çox yaxşı 2 zərbə indirdi və Hrqoviç artıq sanki necə müdafiə olunacağını bilmir. Yenidən sağ əllə Filip Hrqoviç rəqibinə zərbə edirməyə çalışır, amma hiss olunur ki, hər iki boksçu yorulub, həm Hrqoviç, həm Abdülqadir Abdullayev. İkinci raunddan sonra hakimlərin qiyməti eyni olmuşdu, 19-19. Hər iki hakim, hər üç hakim ikinci raunddan sonra heç-heç əvv vermişdilər. Qeyd edim ki, ikinci raund, yəni ümumiyyətlə hazırda iki raunddan sonra qiymətlər heç-heçədir, amma İlk raundu Abdülqadir Abdullayev öz xeyrinə başa vurmuşdu. Bu deməkdir ki, ikinci raundda hakimlər Filip Hrqoviçə daha çox xal verdilər və Paris United komandasının boksçusu ikinci raundda sonra üstünlüyü artırmış oldu. Üçüncü raundda da hər iki boksçunun zərbələri qeydə alınır, amma Hrqoviç mənə görə daha çox da zərbə indirib. Yenə də Hrqoviç ringin ikinci Abdülqadir Abdullayev dəqiq zərbə vurmağa müvəffəq oldu. İndi isə sol əllə yaxşı zərbəsi qeydə alındı Abdullayevin və üçüncü raund başa çatır. Bir qədər sonra üçüncü raundu nəticələrini sizə verməyə çalışacağım. Yeah.
Peki, dördüncü round başladı. Abdullah Evrəqinin üzərinə atılır dördüncü round başlayan kimi və sanki üçüncü rounddakı zərbələrin əvəzinə çıxmağa çalışır. Xatırladım ki, artıq ümumi hesab 3-1 komandamıza xeyrinədir və Backfires bu görüşdə qələbəni təmin edib. Bu Backfires-in cari mövsümdəki 8-ci qələbəsidir. Sadəcə idmançıların fərdi reytingi baxımından son görüşlər böyük əhəmiyyət kəsb edir. Həm Abdullayev, həm də Filipur Qoyuç bu görüşdə qalib gəlməyə çalışırlar. Üçüncü rounddan sonra 28-29, 28-29 bütün hakimlər, hər üç hakim Hırqoviçə hesab döndə olmasına qeyd almışdı. Artıq yalnız birinci roundda Abdülkadir Abdullayev rəqibini üstələnmiş oldu. İkinci və üçüncü roundlarda isə üstünlüyü Hırqoviçə ələ aldı. Amma indi Abdullayev avacı 2 dəqiq zərb endirdi rəqibinə və sanki üstünlüyü ələ alıb, yox, sürüşdü. Abdullayev, yəni Magdalın vəziyyəti deyil, metrona zərbə dəyməmişdi, sadəcə sürüşərək yerə yıxıldı. Hırqov üçün də qüvvətli zərbəsinin biz şahid olduq. Abdullayev açıq şəkildə döyüşməməlidir rəqibi ilə, çünki Hırqov üçün bu zaman zərbələr təhlükəli alınır, bir qədər çalışmalıdır ki, döyüş əks hücumlar üzərində qursun. Yəni, sağ əllə Hırqoviç rəqibini qarşıladı. Qadir Abdullayevin artıq sanki yumruqlara havada qalır, yorulduğu nəzərə çarpır və çox vaxt zərbələri hədəfə tuş gəlmir bu boxçunun. Dördüncü round başa çatdı, yekun başdı və həll edici 5-ci round bir qədər sonra başlayacaq. Üçüncü rounddan sonra hər üç hakim Filip Hırqoviçin öndə olduğunu qeyd etmişdi, ona daha çox xal vermişdər və bir qədər sonra biz dördüncü rounddan sonra geri nəticələr edə biləcəyik. İkinci roundda yəqin ki, Abdülkadir Abdullayev daha çox
fəallıq nümayiş etdirməyə çalışacaq, amma yorğunluq da özünü büruzə verir. 45-ci raundda əvvəlki səylə, əvvəlki əzimlə döyüşmək çətin olur. Rıqovic rəqibini ringin ikincinə sıxışdıraraq ona zərbələ vurmağa çalışdı, amma Abdullayev bu vəziyyətdən çıxdı. Dördüncü raunddan sonra 37-39 hər üç hakim üstünlüyü Hrqoviçə vermişdi və artıq əminlik edəmək olar ki, bu döyüşdə Filip Hrqoviç qalib gələcək. Əgər nokaut təbii ki qeyd alınmasa, yəni Abdullayev vaxtından əvvəl rəqibini nokauta göndərməsə, bu döyüşdə yəqin ki Filip Hrqoviç qələbə qazanacaq. Hrqoviç açıq aşkar üstün təhsə başlayır. Xaras Abdullayev deməz bu cür zərbələr vurmanın mərfəq olaraq özü də zərbə buraxsa belə bəzən rəqibinə zərbələr indirir. Artıq 5-ci raundda son 50 saniyəni izləyəcəyik. Abdullayevin bu zərbələ qarşısına davam gətirməsi də əlbəttə özürə baxanda döyüşürdü, çünki Abdullayev Ağrıdanın vəziyyəti yox idi. Yəqin hücumlarının qarşısına almağa çalışacaq və artıq olaraq bir gün açıq 5-ci round başa çatır. Bu döyüşdə Hrqoviç qalib gəldi, Filip Hrqoviç Abdülqadir Abdullayevə məğlub etdi. Əlbəttə görüşdən öncə də bilinir ki, Filip Hrqoviç rəqibinə güclüdür. Filip Hrqoviç daha adlı sanlı idmançıdır. Ona görə də Abdülqadir Abdullayevin bu döyüşdə sadəcə rəqibinə ciddi müqavimət göstərməsi yetərliydi, bəlkə də buna görə döndü. Bakfars klubu məşqçilər ona təskinliyi verməyə çalışırlar. Ona izah etməyə çalışırlar ki, belə məğlubiyyətlər olur boks yarışlarında. Nəticələr elə olunacaq, amma hər halda artıq indidən demək olar ki, Bakfars klubu bu görüşdə 3 hesabı ilə qalib gəldi və mən isə bir daha nəticələri təkrar etmək istəyirəm. İlk görüşdə Qalibiyyət Yermaxanov Samir Brahimini məğlub etdi. İkinci görüşdə Mədadi Nazibəyev Abdülqadir Çadiyev uduzdu. Daha sonra Haybullah Mürsəlov Mişel Tavares üzərində qələbə qazandı. Ramazan Məhəmmədov Furboşa Sepi məğlub etdi və son döyüşdə Abdülqadir Abdullayev ilə Filip Hrqoviç üzə gəldilər və indi nəticələr elan olunacaq. Filip Hrqoviç bu görüşdə qalib gəlir və 3-2 hesabı ilə Baku Fires klubu Paris United-i məğlub edir. Amma ümumi yekun nəticəyə görə Baku Fires Örmət tanışaçılar, bununla da İdman Azərbaycan kanalı Sərhədçi İdman Olimpiya Mərkəzindən canlı yayını başa vurur. Departajın rejissoru Fuad Ağmalıyev idi. Boks yarışlarına Elnur Məmmətli şəritdi. Sağ olun, gələn görüşlərə dək. Bir daha Filip Hrqoviç ringə dəvət edir bütün komandaları Paris United və Baku Fires. Musiqi sədələri altında təbii ki, komanda ringə dəvət olunur.